Tənhalıq başlayır buradan o yana. Keçdikcə keçilməz atam balası. Çayları, çölləri tutsan boyuna, ayları, illəri tutsan boyuna, ölçdikcə ölçülməz atam balası. Daha çoxları ilə aram sərinlər, çoxları boyuma sevinməz daha. 23 yaşımda məni sevənlər, 33 yaşımda sevənməz daha. Mən axı nə yolam, nə çöl, nə küçə, mən axı hamının ola bilmərəm. Məni sevənlərdən ötürü ölüncə 23 yaşımda qala bilmərəm. Nə qədər sözlər var sözümdən cavan, daha çığırmağa nəfəsim gəlmir, daha bu dünyada özümdən cavan şeirlər yazmağa həvəsim gəlmir. Kiriyir, yumşalır şeirlərimdə, qocalır misralar sözlər mənimlə. Dostlar cavan qalır şeirlərimlə, qocalmaq istəmir dostlar mənimlə. İlahi, qocalıq buymuş deməli. Dostlardan səssizcə qırılır adam, ömür bir bulanıq suymuş deməli. Ömür azaldıqca durulur adam. İçimin, çölümün yuyulur pası, sətirlər göyərir bu ağ varaqda. Nə çoxmuş ürəklə əlin arası, nə yaxşı ölmədim bu aralıqda. Sözlər ürəyimdən əlimə yetdi, bir azca soluqdu, soldu, nə olar? Bir azca şaxlığı, şuxluğu itdi, heç kəs qınamasın, yoldu, nə olar? Daha balta kəsməz ağlım kəsəni, dünyanın dadını bilirəm daha. Bu qoca dünyada hər nəfəsimi ağacdan meyvə tək dərirəm daha. Son nəfəs dünyada hər şeydən şirin, şair də qocalır, ölür, bilirəm. Sözündən qan iyi gələn şairin ağzından süd iyi gəlir, bilirəm. Bu dünya bir qaynar qazanmış demə, söndürməz odunu nə qar, nə yağış. Dünya ilə dalaşmaq asanmış demə, çətini dünya ilə barışmaqmış demə.